Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere terezi bürcü hakkında məlumat verəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Her bürc əlaməti 2 ardıcıl ay günündən ibarətdir. Terezi sentyabrın 21-dən oktyabrın 21-dək doğulan insanların bürcüdür. Güclü tərəflər, balans, ədalət, sülh. Keyfiyyətlər, mehribanlıq, ünsiyyətçilik. Səhvlər, tərəddüd, səthilik. Tərəzi, dolça və əkizlər kimi ağıl və intellektlə əlaqəli hava işarəsidir. Bu işarənin insanları cansıxıcılığın qarşısını almaq üçün xarici stimullaşdırmaya ehtiyac duyurlar, oxumalar, müzakirələr və hətta görüşlər. Tərəzi sevgi və gözəllik planeti Veneradan təsirlənir. Tarazlığa önəm verərlər. Ölçmədən, arxayın olmadan heç nəyə qərar vermirlər. Haqsızlığa dözə bilməyən quruluşları ilə ədalətə, ədalətli olmağa böyük önəm verirlər. Onlar ümumiyyətlə mehriban və nəzakətlidirlər. Təkrar etməyi sevmirlər və soyuqqanlılıqlarını itirə bilərlər. Asanlıqla hirslənmirlər. Qəzəbi idarə etmək ən yüksək səviyyədədir. Sakit və yumşaq danışıq tərzi ilə dinləyicini heyran edə bilirlər. Onlar tək qalmağı sevmirlər, dostlarının yanında olmağı xoşlayırlar. Dostları üçün pul xərcləməkdən çəkinmir, səxavətli obraz yaradırlar. Onlar yaxşı və rahat həyat sürmək istəyirlər. Bunun üçün hər şeyi edirlər. Tərəzi bürcünün xüsusiyyətləri hansılardır? Qərarsızlığı ilə çox məşhur cazibə simvolu olan bu bürcün açıqlana bilməyən cazibə qüvvəsi var. Tərəzi bürcündə sehirli bir aura var. Ritmik hərəkətləri ilə yaşayırlar və yaşadıqları müddətdə sanki rəqs edirmiş kimi yaşayırlar. Tərəzi bürcündə olan insanlara qarşı inciklik yox olur və ən qəzəbli anlarda belə bu insanlar qarşıdakı insanı tənzimləmək qabiliyyətinə malikdirlər. Mübahisə etməyi sevsələr də bəzi fənləri ustalıqla mənimsəyərlər və səsini çıxarmadan qələbələrini elan edənlərdir. Tərəzi adamı ünsiyyət qurmaqda mütəxəssisdir. İstənilən vəziyyətdə demək üçün həmişə sözünüz var vəziyyətə uyğun olaraq diplomatik, nəzakətli və xarizmatik ola bilərsiniz. Siz kardinal bürcdənsiniz, buna görə də tez-tez sosial mühitlərdə söhbətə başlamaq üçün motivasiya ola bilərsiniz. Siz çox tez dostluq edə bilərsiniz və buna görə də dostlarınızın dostu da sizin yaxın tanışınızdır. Tərəzi kişiləri sevgi, həzz və münasibətlər planeti olan Venera tərəfindən idarə olunur. Tərəzi bürcü kişiləri romantik düşüncələrlə doludur və onları paylaşmağı da sevirlər. Moda və sənətdə böyük zövqlə Veneranın yumşaq, zərif və təhdid edici olmayan xüsusiyyətlərinə sahibsiniz. Tərəzi bürcü kişiləri adətən zərif bir şəkildə hərəkət edir və həyatın bütün sahələrini kifayət qədər yaxşı balanslaşdırırlar. Bir öhdəlik və ya qərar qəbul etməzdən əvvəl ən yaxşısını tapmaq üçün hər variantı çox diqqətlə nəzərdən keçirirlər. Tərəzi kişinin xüsusiyyətləri. Tərəzi kişiləri Venera tərəfindən idarə olunur və buna görə də onlar mehriban və rəğbətli ürəkləri olan intellektual kişilərdir. Siz eyni dərəcədə mehribanlığı, mülayimliyi, ədalətliliyi, mübahisəliliyi, inadkarlığı, fəlsəfi məntiqi və qərarsızlığı da özünüzdə ehtiva edirsiniz. Tərəzi qadınları tərəfdaşlıqda inkişaf edən və bütün münasibətlərində sülh və harmoniyanı qorumağa çalışan soyuqqanlı və intellektualdır. Siz çox ağıllı, nazlı, cazibədar, valehedici və mehribansınız. Beləliklə, insanları təbii və asanlıqla cəlb edə bilərsiniz. Tərəzi qadınları sevilməkdən həzz alır və seçdiklərinə tamamilə sadiq qalırlar. Sizdə ədalətə, bərabərliyə və ədalətə duyğusu olduqca yüksəkdir. Həmçinin hər şeydə keyfiyyət, gözəllik və harmoniya axtarırsınız. Balanslı və ahəngdar bir əlaqəyə can atırsınız. Tərəzi qadınları Venera tərəfindən idarə olunurlar, buna görə də lüks həyatı və pul xərcləməyi sevirlər. Bürcünüz şəxsiyyətinizi, münasibətlərinizi və sevgi uyğunluğunu daha dərindən anlamaq üçün güclü vasitədir. Tərəzi kişisi sevgi və münasibətlərdə necədir? Tərəzi kişiləri Venera tərəfindən idarə olunur və buna görə də onların gizli bir sevgi müttəfiqi var aşiq olan tərəzi olaraq, hamınız romantika və sevginin gözəlliyi haqqında düşünürsünüz. Siz şeytancasına cazibədarsınız, çox həssassınız və sosial yönünüzə əminsiniz. Tərəzi kişiləri sevdiyi xanıma necə təsəlli verməyi çox yaxşı bilirlər. Sevgilinizlə hər zaman birlikdə olmaq və uyğun yönlər tapmaq istəyirsiniz. Münasibətdən 100% zəmanət istəyirsiniz.
Beləliklə, tərəzi kişiləri sevgi münasibətlərini kəşf etmək üçün vaxt ayırırlar və tez-tez qadınların təqdir olunduğunu hiss etdirmək instinkti var. Tərəzi kişiləri bir-birindən asılı və eyni dərəcədə balanslı bir əlaqəyə can atırlar. Tərəzi qadınlarının xüsusiyyətləri: cazibədarlıq və gözəllik. Sizin cazibədar təbiətinizi qiymətləndirməmək olmaz. Siz sosial bürcüsünüz və Venera tərəfindən idarə olunursunuz. Bu sizin şəxsiyyətinizin mərkəzidir və başqalarını sizə cəlb edən də budur. Tərəzi bürcü qadınlarının çox cəlb edici bir parıltı və cazibəsi var. Siz təkcə ağıllı deyilsiniz, həm də bir çox insanı özünüzə cəlb etməyə kömək edən aktiv zihniniz var. Tərəzi qadınları həmişə hər bir problem üçün məntiqli və ən yaxşı həll yolu tapırlar. Siz məsələlərin bir çox tərəfini obyektiv görə bilən təbii vasitəçisiniz. Həmçinin ağıllı şəkildə mübahisə edə və iddianızı irəli sürə bilərsiniz. Beləliklə, hər kəslə söhbət edə bilərsiniz və demək olar ki, həmişə hazır cavab çıxışlar edəcəksiniz. Tərəzi qadınları Venera planeti tərəfindən idarə olunur. Buna görə də musiqi, incəsənət, bəzək, insanlar və əsr bütün formalarda gözəllik və gözəlliyə heyran olurlar. Bütün münasibətlərin kompromis tələb etdiyinə inanırsınız. Öhdəliklə yanaşı kompromis hər hansı bir əlaqənin davamlılığını təmin etmək üçün açardır. Tərəzi qadınları aşiq olduqda, aşiq olmaq qərarınızı şübhə altına almağa başlayırsınız, sanki onu idarə etmək mümkün idi. Hissləriniz olan insan cəmiyyətdə qəbul edilməzdirsə, onu itirmək üçün əlinizdən gələni edəcəksiniz. Deyəsən, siz həmişə aşiqsiniz, ya uzun müddətli partnyorunuzla, ya da daim dəyişən fırlanan sevgililər seriyası ilə. Nadir hallarda tarazlığı pozursunuz, hətta sevgidə belə. Tərəzi qadınları xüsusi birini tapdığı zaman ən xoşbəxt olurlar. Ürəyinizə aid olanda diqqətlə qərarlar verirsiniz. Tərəzi bürcü yüksələni nədir? Yüksələni tərəzi bürcü olan insanlar xoş xasiyyətli və xoş danışıqçılardır. Ümumiyyətlə, onlar nazik üz cizgilərinə və diqqəti çəkən göz quruluşuna malikdirlər. Dəri rəngləri həmişə canlıdır. Hər şeydən əvvəl sevdikləri və dəyər verdikləri şeylərlə məşğul olduqda xoşbəxt olurlar. Ümumiyyətlə, həyatın yüksək səviyyəli sevincləri var. Nə olursa olsun, həyat sevincini yüksək tutmaq tərəzi bürcü insanlarının xüsusiyyətlərindəndir. Bu insanların həyatlarında çox yaxşı bir tarazlığın olması çox vacibdir. Xarici görünüşünə də böyük əhəmiyyət verən bu insanlar bunlarla bağlı baxım, estetika, gözəllik, alış-veriş kimi bir sıra mövzularda həmişə ön plana çıxırlar. Qazandıqları pulun böyük hissəsini bu bizneslərə və bəzi bahalı zövqlərə xərcləyə bilərlər. Bu insanlar heç vaxt xəsis olmurlar, həmişə əllərində olan pulu necə xərcləməyi və sevdikləri insanlarla bölüşməyi bilirlər. İş fikirləri saytına daxil ola bilərsiniz. Tərəzi bürcündə Venera və Saturnun təsiri üstünlük təşkil edir. Venera sevgi və harmoniya, həssaslıq, eləcə də gözəllik və sənəti simvollaşdırır. Saturn təhlükəsizlik, müdriklik və səbri simvollaşdırır. Bürcün 12 əlaməti 4 elementə uyğun olaraq 4-ə bölünür. Bunlar od, torpaq, hava və su. Tərəzi də dolça və əkizlər kimi hava bürcüdür. Hava elementi bu işarələrə ünsiyyət asanlığı və bir növ yüngüllük verir. Ancaq hava işarəsi olduğunuz zaman qarışıqlıqdan çəkinin. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.